siqaret qiymətləri artırılacaq. Belə ki, Azərbaycanda bir neçə aksizli malların dərəcələri artırılır. Bununla bağlı vergi məcəlləsinə dəyişiklik edilir. Təklif edilən dəyişikliyə əsasən, siqarillanın 1000 ədədinə aksiz dərəcələri 31 manatdan 43 manata, tütündən hazırlanan siqaretlər və onun əvəz edicilərinin 1000 ədədinə 31 manatdan 35 manata, elektron siqaretlər üçün maye hər litrinə 20 manatdan 220 manata qaldırılır.